Son dövrlərdə İran İslam Respublikasından Azərbaycana idxal olunan kartof məhsulunda mütəmadi olaraq karantin tətbiq edilən zərərvericilərdən kartof küvəsi aşkar edilir. Bu məhsulların İran tərəfdən ixracatçıları Afşin, Qoje, Biqlo, Ağa Məhəmməd və Salih Ehsas şirkətləridir. Qeyd olunanlar nəzərə alınmaqla İran İslam Respublikasının Milli Bitki Mühafizəsi Təşkilatına bu kimi halların səbəblərinin araşdırılması və araşdırmalar bitənə qədər sözü gedən şirkətlərə fitosanitar sertifikatların verilməsinin dayandırılması bildirilib. Bu qeyd etmək lazımdır ki, kartof küvəsi, kartof və badımcan çiçəklər kimi digər bitkilərin təhlükəli zərər vericilərindən biridir. Düşdüyü ərazilərdə bitkilərin məhsuldarlığının aşağı salınması ilə yanaşı, eyni zamanda keyfiyyət göstəricisinin, məhsulların ərzaq kimi istifadə yararlılığının azalmasına əhəmiyyətli dərəcədə təsir göstərə bilir. Bu səbəbdən Qida Təhlükəsizliyi Agentliyi olaraq İran İslam Respublikasından kartof məhsulu idxal edən sahibkarlara da idxal etdikləri məhsulların fitosanitar tələblərə uyğunluğuna, onların keyfiyyət göstəricilərinin normal olmasına xüsusi diqqət etmələri tövsiyə olunur.